resmiyyət həzm bu səviyyədə Çempionlar Ligası Rusiya Çempionlar Ligası 2018-2019 kartlarını göstərək dostlar. Keçək videomuza. Yəni dostlar, like kanal qoymuşam. Çox xahiş edirəm abunə olun və like etməyi unutmayın. Çox sevindirəz mənim dostlar. Bu kartları Çempionlar Ligası yəni 18-19 kartlar dostlar. Bunlar məndə köhnə kartlardır. Bu kadar dostlar. Sağ olun, sabah hoş geldiniz. Yaşı baxın. Liga kanalına qalmışam. Sağ olun dostlar. Mis Liga haber. Mis Kanalına qalmışam. Sağ olun.